Can ümidi, ya duruxa, bax, bax, sənə təklif edirəm. Cəmi 99 manata. Çək, çək, gözəllik çək can. Birbaşa bağ cehizli idi. Nə deməsə bu boyda sənin üçün məhsul böyük manqal özü yaxından çək bunun qalınlığını. Maşını elə də maşını, qalın stenkalı manqal cəmi 99 manata. Nə daxili diqqətlə qulaq asın. Bax bu gözəl soba. Sobanı çək yaxından. Bax bunu belə çıxarırsan, kömür diskin üstündə verilir. Olur kömürlü, çıxarırsan, odunla bişirə bilərsən. Bunu belə qoydun, kalçola belə qatlayırsan, kalçol qatladın üstünə tava, qazan, mazal qoya bilərsən içinə. Sajdakı nədir can? Qalın sajda can, sac sezonudur. 12 manat bu set alana istəyənə 6 manata verirəm. İstəyənə, istəmirsə can sağ olsun. Nə nədir məsələn? 5 dənə nejaveka şiş. 1, 2, 3, 4. Özü də bax 12 şişli idi. 5 dənə paslanmayan, 50 il qoysun içində paslanmayacaq. Bunun üstünə hədiyyə. Qalın maşa, ana bax qalın maşa və xəkandas. İkisi də kömürdən qalındır, kömür üçündür. Bu da hədiyyə. Əsas məsələ ayaqları sökülür, rahat da bax bu cürlə yığılır, qoydu içinə şişlərə, mişlər setkanı, rahat belə baqaja qoya bilirsən. Gözəl məsələ qurtarmadı. Bu nədir bu? Bax sobanı qoy qırağa. Bunu belə qatladın. Hoppa, bunu biz eləmişdik. Cız, pız, pızın pişirirsən, pə, ləzzət. Açdın, olur polka. Sobanı qoy bura. Burada soba yeməklərini pişirirəm, burada da kavab pişirirəm. Bax bu gözəllik. Ya Ayturxa. Zbor götürür. Bizdə manqal çeşidləri çoxdur və ən ucuzu bizdədir. Gəl, gəl. Sonra demək ki, qurtardı. Gəl götür, aparacağam.